New York'da Türkiye ve İran Xarici İşlər Nazirləri görüşüblər və həmin görüşdə razılıq əldə edilib ki, Tehranda Azərbaycan, Türkiyə və İran Xarici İşlər Nazirlərinin görüşü baş tutsun və razılıq əldə olunub. Son bir neçə müddətdir ki, İranla olan məsələlər də Azərbaycan mediasında gündəmdəndir. Demək olar, hər gün müzakirə olunur. Xarici İşlər Nazirləri səviyyəsində baş tutacaq bu görüş münasibətlərdə nəyi dəyişəcək? Yəni, artıq tərəflər bir-birini daha yaxşı anlamağa başlayacaqlarmı? Tərəflər bir-birini daha yaxşı anlamağa məhkumdurlar. Yəni, və yaranmış yeni reallığın şərtlərini qəbul etməyə də məhkumdurlar. Bunun alternativi yoxdur. Ola bilər, bəzi dairələr, bəzi qüvvələr qısqançlıqla yanaşsınlar müəyyən məsələlərə, qəbul etmək istəməsinlər yeni reallıqları. Amma bu yeni reallıqları oturuşması yəqin ki, bir müddət zaman alacaq psixoloji olaraq. Nə isə itki belə, insan itkisi belə müəyyən belə deyək ki, zaman alır ki, insan onunla yaşamağı öyrəşsin. Eyni ilə də bax, bu yeni yaradılmış situasiya balans qüvvəsinin dəyişməsi bəzi dairələrə, mən bütövlükdə ölkələrə təbii ki, aid etmək istəməzdim. Dairələrə yəqin ki, xoşuna gəlmir, müəyyən təxribatlar da ola bilir, provokasiyalar da ola bilir. Amma Azərbaycan məsələ ondan ibarətdir ki, münaqişə bitəndən dərhal sonra qonşulara müraciətlə, o cümlədən Türkiyəyə müraciət edərək riyaltılıq platformasının ümum belə də regional əməkdaşlıq platformasının yaradılması çıxışı ilə təklif elədi. Biz həmişə sülh, əməkdaşlıq, ticarətlə ticarətdən yana olmuşuq, onun tərəfdarı olmuşuq. Yəqin ki, bu məsələlər orada müzakirə olunacaq. İranda yeni hakimiyyət var. Onlar da belə deyək ki, bu yəqin ki, həm də bu tanışlıq olacaq. Yeni məsələləri öyrənəcək.